Qalan News.com saytı xəbər verir ki, 90 yaşlı yeni növ koronavirus xəstəsi İranın Qum şəhərində müalicə aldıqdan sonra xəstəxanadan evə buraxılıb. Məlumata görə, Qum Furkani xəstəxanasında 11 gündür COVID-19 müalicəsi alan 90 yaşlı qadın sağlamlığına qovuşub. Qeyd edək ki, Çindən dünyaya yayılan COVID-19 İranda ilk olaraq 19 fevralda Qum şəhərində ortaya çıxıb. Sonra demək olar ki, bütün İranı təsir dairəsinə alıb. Ölkədə virusdan həyatını itirənlərin sayı 2234 nəfərə çatıb, yoluxanların sayı isə 30 minə yaxındır.